Tarkan Şuşinski Azərbaycan muğam sənətinin klasik musiqi nümunələrinin gözəl bilicisi, orijinal, özünə məxsus ifa tərzi ilə seçilən sənətkarlardan olub. Həm də ailə üzvlərinə bağlı nümunəvi ailə başçısı. Əsil adı İsfəndiyar Cavanşirov olan Xan Şuşinski muğamlarımızı uzun illər yad əllərdən, yad nəfəslərdən qoruyub yaşatmağı bacarıb. Xanın repertuarında Mahur İndi, Bayatı Qacar, Qatar muğamları, Qarabağ şikəstəsi, Arazbarı, Heyratı zərb muğamları ilə yanaşı, xalq mahnıları və təsniflər böyük yer tutub. Görkəmli xanəndənin bir sıra bəstələri də olub. Çox zaman xalq mahnıları kimi təqdim olunan Qəmərim, Şuşanın dağları, Ay Gözəl, Məndən Gen Gəzmə, Al Yanağında, Dağlarda Çiçək, Gözəl Yarım, Ölürəm, Ac Eyran Bala mahnılarının müəllifi əslində odur. Şuşanın dağları mahnısının musiqisi ilə yanaşı, sözləri də xana aiddir. Muğam sənətinin ardınca ona görə getmədik ki, getsək gərək onu təkrarlayardıq. Heç olmasa xanın sənətinə yaxınlaşmalıydıq. Xalq bizdən xan sənətini umacaqdı, deyir Aslan Cavanşirov. Xan əminin nəslinin davamçısı. Xan Şuşinski Üzeyir Hacıbəyovdan başqa heç bir bəstəkarın yaradıcılığına müraciət etməyib. Deyilənə görə Üzeyir Hacıbəyov da xanəndənin ifasında mahnıları xüsusilə Qaragözü dinləməkdən zövq alırmış. Görkəmli xanəndə 1979-cu ildə vəfat edib. Azərbaycan musiqi tarixinin korifeyi Xan Şuşinskinin səsindən yadigar kimi 240 dəqiqəlik lent yazısı qalıb.